Kamanda brigadasının yaratılması bizim için yeniliktir. Birçok kamanda brigadaları artık Azerbaycan'da yaratılır. Bu brigadalar istenilen hərbi vəzifəni icra etməyə qadir olacaqdır. Yüksək təlim keçmiş, yüksək iradə nümayiş etdirmiş və vətən uğrunda özlərini fəda etməyə hazır olan evladlarımız bax bu brigadalarda xidmət edir. Komanda! Vətən! Qorunmaq! Allah Azərbaycan komandasını qorusun! Bu bizim ordu gücümüzü böyle derecede artıracak. Ve böyleliğiyle Azerbaycan ordusu bundan sonra da öz peşekarlığını ve yüksek manevi ruhunu koruyacaktır.